Siz niyə etiraza gəlmisiniz bura təbii? Mən gəlmişəm baxmağa, işitməyə, sabitçiliyə qoşulmaq. Siz də jurnalistsiniz? Bəli, bəli, bəli. Hazırsan? Vay, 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 vay. Hər yerindən duran, hər elinə telefon alan. Çəkməyin onu, zəhmət olmasa, onu reklam eləyin. Dedim, yəqin, siz niyə etiraza yeməyə gəlmisiniz? O təriflədiyiniz məmurların. Dəpə buradan, şərəfsiz. Söyləmişəm, sən iqtidarda sevinlə, bilinləri səndən malxa. Sən bu millətin vətəndaşların, vətəndaşların üstündə qoy vətəndaşlar. Şərəfsiz. Sən prezidentə başacaq, bunu niyə yapacaq? Sən mənə sözlə sələm. Əcəb eləyirəm. Mən hər şeydən əvvəl vətəndaşam. Gözümün qabağında döyür polis vətəndaşı. Polis mənə sabitçini qoyur. Əminəmanlığı pozmaqlara, müxalifətin əminəmanlığı pozmaqlara. Burada müxalifət var. Burada müxalifət var. Burada nəsə bir inqilab var, nəsə bir şey var. Gül kimi yaşayış, gül kimi yaşayış var da. Hansı gül kimi yaşayışdan danışırsınız? Ata, ana! Bəs yaşımı boyda polis deyə buraxın. Ona da şey, mən ölürəm hazırlan. Bak, gül kimi yaşayan var bu. Hə, ay sağ ol. Gül kimi yaşayan budur. Bak, mənə de şey, gül kimi yaşayan var. Ah, mənə de qurban olaram bana. Gör, sən de gözəldir. Bu tərifliyim, mən ölürəm hazırlan.5 nəfər apar bu. Qarabağın azadlığını istədiyinə görə. Qarabağın azadlığını istədiyinə görə 4 nəfər uşaqlarınızı baxdılar. Mən də indi 5 nəfər. Görürəm siz illi uşaqlarınızı, siz yox. Aha. Bu dayının uşaqlarınız. Ha, uşaqlarınız nədir? Uşaqlarımız bizim tipi sığorta xətti. Uşaqlı. Uşaqlı, Qarabağın azadlığı məsələsi həll olunması, səsi məhkuslara azadlığı, bir də şəffaf seçki tələbimiz var. Xanım, harada eləyirsiniz? Əli Kərimli Hanı xanım. Bəli. İştirak eləyəcək Əli Kərimli aksiyada. Harada da aksiya? Harada iştirak eləyəcək? Vay, vay, vay! Yazıq kişi. Vay! Kuş kimi ya? Kuş kimi nəyəsə düşdü? Polisin, polisin. Sadə vətəndaş. Tik. Nə
hansıdır ki, maksimumdur, yox, çekil o, maksimumdur. 29-60, 29-92. Onlara da yerin açana gerek yok. Evet, bana da kapı, ay kapı. Nurma. Çet yanma çet. Dedim sən elə olmalısan. Bu qədər adamı görürsən, məni gördü burada. Dəstək istədim hamıya. Hamıya deyən mənə yox. Zəhmət olmasa, xahiş edirəm ərazini tərk edin. Tərk edin polis olan.
mən iki şəkilini qoydum. Polis təqdir edir. Bak, polis təqdir edir. Anasının qəlbində. Sizi həbs edirlər. Mən də Ha, bir nəfər tutdu. Bir nəfər tutdular. Diqqətli çək. Çək balam, solundayıq. Solundayıq, solundayıq. Hamısını çək, çək hamısını. Sözümüzü demək ehtiyac vermir. Adalətə, haqqımızı demək ehtiyaca vermir. Bizim haqqımızı verir. Gel, yavrumda haqqımızı verir. Bu haqqımızı verir. Çək, bunu çək. Gel. Bütün haqqını verir. Çək aşağı. Bu oyun kimi salıb işləyəcək.